Türk dünyasının turizm mütəxəssisləri Şuşada bir araya gəlib. Türk dünyasının mədəni turizm perspektivləri mövzusunda keçirilən beynəlxalq elmi konfransda Türk dilli dövlətlərin nümayəndələri fikir mübadiləsi aparıb, sonda Türk xalqlarının ortaq mətbəxi nümayiş olunub. Dövlət Turizm Agentliyi ilə Türk Dövlətləri Təşkilatının birgə təşkil etdiyi Türkiyə, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Türkmənistan, Şimali Kipr Türk Cumhuriyyəti və Macaristandan qonaqların iştirak etdiyi tədbir barədə sujet izləyək. Şuşada Türk dünyasının mədəni turizm perspektivləri mövzusunda konferansın keçirilməsində əsas məqsəd Türk dilli dövlətlərin ortaq turizm məhsulları və maşrutlarının yaradılmasıdır. Tədbirdə Türk dilli ölkələrin köçəri həyat tərzinin turizm məhsuluna çevrilməsi mövzusuna dair təqdimatlar edilib, itməkdə olan köçəri həyat tərzinin Türk xalqları arasında eləcə də Azərbaycanda qorunub saxlandığı xüsusi vurğulanıb. Bildirilib ki, 2023-cü ildə Xınalıq Köç Yolu UNESCO-nun ümumdünya irs siyasına daxil edilib. Dövlət Turizm Agentliyi gələcəkdə köçəri və yarım köçəri tərəkəmə mədəniyyətinə əsaslanan turizm marşrutlarının formalaşdırılmasından bağlı təkliflər hazırlayır. Və bununla bağlı biz istəyirik ki, Türk dünyasında mövcud olan köçəriliyini əsas götürən mədəni turizm marşrutlarını, məhsullarını öyrənək, beynəlxalq mütəxəssislərlə gələcəkdə bu məsələləri müzakirə edək. Konferansdan sonra qonaqlar Şuşadakı Üzeyir bağına dəvət olunub. Burada Türk xalqlarının ortaq mətbəx nümunələri, qutab növləri, plovlar, beş barmaq, kumis, Qarabağ kətəsi, fərqli növ ət yeməkləri təqdim edilib. Tüm üyə və gözləmci ülkələrimiz kendi ülkelerindeki konar göçerlik kültürüyle alakalı malumat verdiler. Türk dünyasındaki tüm ülkelerin mutfakları çok zengin. Aslında dünyanın çoğu yerinde de bu yemeklerimiz biliniyor. Ama yine de bunları sahiplenmemiz ve dünyanın farklı yerlerinde tanıtmamız için bu tip etkinlikler büyük önem taşıyor. Şuşada keçirilen tedbirde Türk dilli ülkelerden tanınmış aşbazlar da davet edilip, onlar xüsusi köşklerde yemeklerin pişirilmesi prosesini nümayiş ettiripler. Я очень рад, что пригласили сюда в Азербайджан, в этот Шуша. Belə bir tədbirə dəvət aldığım üçün çox şadam. Biz burada milli şirniyyatlarımızı, içkilərimizi, müxtəlif növ bal çeşidlərimizi, milli xörəyimiz olan beş barmaq və müxtəlif çərəzləri nümayiş etdiririk. Bu bizim doğramadır. Petir çörəkdən, petir deyirik biz Türkmənistanda. Soğanı, əti, çörəyi də bunu da... Gerçekten böyle bir ucuz yemek kimi diyor. Yani çok ağır bir mətbəx milli yemeğimizdir. Türkmen aşımız. Özbek'le bizim Türkmen aşı, Özbek aşı çok farklıdır. Bu da bizim boranı soğuz size olarak geçir. Biz de buna kedi çorbası deyirik. Türk lezzetlerini Şuşalı Azerbaycanlı kardeşlerimize tattırmaktan çok memnunuz efendim. Bugün Adana kuzu lokum, bir de İnegöl köftemiz var efendim. Türk halklarının ortak mətbəxi tədbir iştirakçılarının ürəyincə olub. Qonaqlar hazırlanan təamlardan dadıblar. Səadət Ayazqızı, Aslan Məhmədli, Loğman İsmailov, Turanə Tağızadə, ATV Xəbər, Şuşa.